Erkən pensiya hüququ veren peşə və vəzifələrin siyahısı genişləndirilib. Güzəşli şərtlərlə erkən pensiya hüququ veren peşə və vəzifələrin siyahısına son 2 ildə 65 yeni peşə və vəzifə əlavə edilib. Belə ki, həmin sahələrdə çalışanlara 5 il erkən pensiyaya çıxma hüququ verilib. Onlara misal olarak qaynaqçılar, metallurqlar, elektrik qatarlarının maşinistləri və onların köməkçiləri, motovoz maşinistləri və onların köməkçiləri sahələrdə çalışan şəxslərə 5 il erkən pensiya hüququ verilib. Hazırda pensiya yaşı həddi kişilərdə 65 il, qadınlarda isə 63 il 6 aydır. Beləliklə yaş həddi müvafiq göstəriciyə uyğun azaldıldıqda bu rəqəmdən çıxılmaqla müəyyən olunur. Vətəndaşın güzəşli şərtlərlə pensiyaya çıxması onun gözlənilən pensiya ödənişi müddətinə təsir etmir. Bir şəxs uzun müddət, deyək ki, ağır bir sahədə çalışırsa, zərərli sahədə çalışırsa, digər sahələrdə çalışan insanlardan daha çox tutaq ki, bir zəhmət çəkir və yaxud da bunların sağlamlığından bağlı, digər məsələlərlə bağlı deməli fərq olmalıdır. Və elə bu fərqin özü də onlara verilən bu imtiyaz güzəşdə erkən pensiyaya çıxmasını kişilərdən 12 il 6 ay, qadınlarda 10 il zərərli işlərlə bağlı staj və fərdi hesabda müvafiq pensiya kapitalı olduqda 25 il staj tələbi aradan qaldırılıb. Eyni zamanda pensiya kapitalı hesablanan zaman gözlənilən pensiya ödənişi müddəti göstəricisi də azaldılıb. Bu da onlara hesablanan pensiya məbləğinin orta hesabla 42-62% artması ilə nəticələnib. Nilufər Səlim, Emin Tağıyev, Təli Səhər.